Özü hesab kitab edin. Hər gün. Nə qədər qabağa getmisən, nə qədər geridə qalmışsan. Nə udmusan, nə uduzmusan. Nə qazandın, nə itirdin. Bu çox mühüm məsələdir. Mühasibə. Yaş ötür, zaman gedir, zaman keçir. Hesabla gör nədir, nə udmusan, nə qazandın, nə qədər. Haralara getdin, çatdın və getişdin. Amma bu mühasibəni eləyəndə də vicdanla elə. Müsbətlərə baxanda mənfilərə də bax. Yəni bu mənadır. İnsan mərkəzlənir müsbətlərinə, mənfilərini görmür. Ayə deyir ki, müsbətlərə baxırsan bildik, mənfilərə də bax. İnsan müsbətlərini görücü gəlir, mənfilərini də görsün. Yalnız müsbətlərimizi görsək, özümüzdən çox razı olacaq. Bu bir dənə bəla dedim sizə. Özvü təftiş elə qəşəng. Özvü axtar, özvü tap. Özün özvə bax. Kənarlaş biraz özündən, uzaqlaş biraz özündən, uzaqdan bir dənə özvə bax. Özvə uzaqdan gəl bax.